Sensiz üşüyürüm türyan istedi. Sensiz söhbətlerde yersiz sözüm mən. Bəzin haylı küylü bir məclisdə də qəribəm, tənhayam, kimsəsizəm mən. Mənə bir ömürdür bir anlığında. Çağırsan qəbirdə dayanmaram mən. Uyusam gözünün qaranlığında yeddi günəş yansa, oyanmaram mən. Bilsəm ki sevirsən, sonsuz səhrada, ulduzsuz gecədə mən tək deyiləm. Sənsiz biganəyəm, tanışa, yada. Sənsiz özümə də gərək deyiləm.